Medical Media təqdim edir. Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Aynanın arxasından bir baxdı və qar dənəsini gördü. Şüşənin arxasından uçan qar dənəsini görürəm. Mən qarı bugünə qədər yerdə görmüşəm. Mən havada qar necə olur görməmişəm. Amma o ananın dediyi sözlər mənim üçün bir mükafat, o bir imtihan idi. 20 yaşına qədər, ömründə görmədiyi qədər görürdü. Dünyanı tam başqa görə görürdü. Bu qürur verici bir an idi. Salam, xoş gördük hörmətli tamaşaçılar. Bugün birinci gündür, Çox Yaşa proqramında oftalmologiya günüdür. Və qonağımız uzman, cərrah, oftalmoloq Cahid Şahbazovdur. Xoş gəlmişsiniz, doktor. Xoş gördük, salamlayıram sizi və çox dəyərli izləyicilərinizi. Artıq birinci günlər çox doğma oldu. Sizin vasitənizlə bizi izləyən və sevən insanların görüşünə gəlir Space kanalında. Doktor, bu haqda, əslində bugün nə haqda sizlə söhbət etmək istəyirəm? Yəni, mətbuatdan da gördük, hətta bir çox həkimlər də orada canlı olaraq iştirak ediblər. Xəzərin gözü adlı bir tibbi elmi seminar keçirmişsiniz və bu seminarla bağlı sizlə söhbət etmək istəyirəm. Xəzərin gözü, yəni bu ilk dəfə mi keçirilir yoxsa? Bəli, ilk dəfə elmi bir konferans təşkil etdim. Bilirsiniz ki, mən uzun illər Ege Üniversitetində təhsil aldım və təhsil aldığım dönəmdə bu kimi seminarları bir sıx-sıx edirdi. Hətta hesabat olaraq 5 il ərzində ayda bir dəfə buna bənzər seminarları şəxsən hazırlayırdıq. Tibbdə oftalmologiyada olan yenilikləri toparlayırdıq, bunları ingilis dilindən türk dilinə çevirirdik və elmi konferanslarda çıxış edirdik. İldə bir dəfə də elmi araşdırmalar edirdik. Bir il boyunca. Onun da hesabatını hər il Türkiyədə daxilində bütün universitetlərdən toplanmış professorların qarşısında hesabat verirdik. Mən Türkiyədən Bakıya döndükdən artıq 12-ci ildir və mənim üçün çox bir deyərdim, qürur anı idi ki, mən ilk dəfə professorlarımı dəvət edirəm. Azərbaycandakı müəllimlərimi, Türkiyədəki müəllimlərimi və Azərbaycandakı həmkarlarımın qarşısında bir elmi hesabat verdim və bu hesabatın, bu seminarın deməli, vəsiləsi ilə yeni bir əməliyyat növünü təqdim etdim. Mənim daha öncə etmədiyim, daha müasir, son zamanlarda çox popülər olan, mənfi nömrələri yüksək olan insanların gözündə müdaxilə edə biləcəyimiz, eynəklərdən qurtulmaq üçün yeni vasitə olan ICL linzalarının təqdimatını etdim və bu səpkidə bir konferansımız keçdi. Doktor, qeyd etdiniz ki, müəllimlərimi dəvət etmişdim. Onları bir istərdim təqdim edəsiniz. Kimlər iştirak edirdi? Türkiyədəki ümumiyyətlə FAKO emulsifikasiya, yəni müasir katarakta cərrahiyyəsinin təməlini qoyan insan, Türkiyədəki özəl sağlıq, yəni özəl xəstəxanaların qurucusunun başında dayanan Profesor Mahmud Qaşqalovunu dəvət etdim. Eynəkdən qurtulma əməliyyatları eksimir deyiləndə Türkiyədə ilk isim Mahmud Qaşqalovlu gəlir. FAKO emulsifikasiya deyildiyi zaman ilk dəfə ada Mahmud Qaşqalovlu gəlir. Bu insan Ege Üniversiteti İzmirdə yerləşir bu universitet. Mənim də məzun olduğum universitet oranın professoru olub və özəl Qaşqalovlu xəstəxanası quran ilk insanlardan biridir. Bir digəri isə Tansu Erakgün, Türkiyənin ən öndə gələn vitro-retinal cərrahıdır, yəni göz dibi əməliyyatlar edən insandır. Dünyada onun adı ilə anılan xüsusi cərrahi alətlər belə və onun icad etdiyi Türkiyədə və bütün dünyada tanınan, kifayət qədər tanınan sözünü demiş bir insandır. Bu insanları Bakıya dəvət etmək özü bir nonsensdir, özü bir hadisədir. Sağ olsunlar, məni dəstəklədilər və bu konferansda iştirak etdilər və cərrahımız Bilgihan xanım da bizim əməliyyatlarda iştirak edib. Bu da Türkiyənin xətri sayılır refraktiv cərrahilərindən biridir. Bu şəkildə. Doktor, öz müəllimlərinin qarşısında 12 ildən sonra çıxış etmək nə dərəcədə, yəni həyəcan verici bir hissdir hər halda?
Həyəcandan daha çox qürur var idi. Heç bir həyəcan yox idi. Çünki müəllimlərimin olduğu yerdə həyəcan ola bilməz. Çünki bilirsiniz ki, konferansdan bir fraqmentlər də verəcəyik. Canlı cərrahiyyə ümumiyyətlə konferanslarda çox məsuliyyətli bir şeydir. İnsan bir əməliyyatı edə bilər, amma həmkarlarının qarşısında canlı yayında canlı əməliyyat icra etmək çətin bir şeydir. Hətta son dönəmlərdə canlı cərrahiyyədən konferans zamanlarında imtina etməyə başladılar. Çünki bu məsuliyyətdir, çətindir. Hər insanın psixikası buna da tab gətirmir. Lakin bizi professorumuz, biz konferansın açılışını etdik, ön sözü mən etdim təşkilatçı olaraq və konferansın ardında professor bizi uğurlarkən, yəni əməliyyətə yola salarkən dedi ki, hər şey çox gözəl olacaq. Yəni, ümid edirəm, yaxşı olacaq, inanıram, yaxşı olacaq, yox. Çox əminliklə hər şey çox gözəl olacaq, hətta bu kadrlarda var. Yəni, bizim professorlarımız olan yerdə bir stres ya da gərginlik, həyəcan yox idi. Məsuliyyət var, əlbəttə bu işdə görür, amma bir qürur hissi var idi. Yəni, mənim içimi dolduran sadəcə qürur hissi var idi. Nə həyəcan, nə qorxu, nə təşviş. Qürur hissi var idi ki, mənə professorum demişdi, mən sənə 5 il vaxt verirəm, adını ölkəyə tanıtmalısan, mən sənə filan qədər vaxt verirəm, filan işi görməlisən və mənə professorum bundan 3-4 ay qabaq zəng vurdu ki, mən filan tarixdə konferansa gəlirəm. Mənə belə bir qarşıma bir deyərdim ki, bir tapşırıq qoydu. Konferansa gələ bilərəmmi, konferans edəcəksənmi, xeyr. Yəni, mən ayın 13-də konferansa gəlirəm dedi, bu qədər. Mən dedim, baş üstə dəstəyi yerə qoydum və düşündüm ki, biz nə etməliyik, konferansın vəsiləsində nə edə bilərik. Bu vəsilədə, tam bu ərəfədə ICL, yəni yüksək mənfi nömrəsi olan, biz bilirik ki, sizin veriliş çərçivəsində də bunları müzakirə etdik. Mənfi 9-un üzərində insanlara biz eksimer lazer əməliyyat edə bilmirik. 10, 11, hətta 20, mənfi 20 qalın eynək taxan bizim gənc insanlarımız var ki, bunlara eksimer yox, linza əməliyyatları edirik. Bu da son dərəcə müasir, birazcık bahalı, çünki müasirdir, çünki bu linzalar insana xas istehsal olunur. Misal üçün, hamı üçün yox. Bu, sizə xas İsveçrədə, fabrikada istehsal olunur və sizə xas gəlir. Ölçülər falan mı götürülür? Ölçülər tamamən əl barmağı kimi individual bir ölçüdür. Son texnologiyalardır, ən yeni texnologiyalardır. Dedim, o zaman bunu professorumuzun adına layiq olsun, bunu təqdim edək. Eyni zamanda bizim bilirsiniz ki, 40 yaşın üstündə insanlar yaxın eynəyə taxmalıdır. Yaxın eynəyə taxmaq istəməyən insanlar üçün də tədbiq etdiyimiz multifokal linzalar var. Uzağı, aranı və yaxın məsafəni aydın göstərən. Misal üçün, xəstənin 50 yaşı var, uzaqda və yaxında eynəyə taxır. Artıq sıxılıb, yaxın eynəyə taxmaq istəmir. Bu insanlara biz multifokal linzalar, yəni ağıllı linzalar, ingiliscə smart linza qoyuruq, premium belə də adı var. Bu linzanın əməliyyatını təqdim etdi canlı cərrahiyyədə və ardından, bu 40 yaşın üstü xəstə idi, və ardından 18-19-20 yaşlarında bir gənc qızı, hətta həkim idi. Bu arada mənfi nömrələr 15-ə yaxın bir qızımız idi Şəki şəhərindən. Onun gözünə bu linzanı yeritdik. Siz etdiyiniz əməliyyat? Bəli, halbuki planda mən yox idim. Açığı deyim ki, onu Bilgihan abla, yəni mənim dostum Bilgihan hanım əməliyyat edəcəkdi. Amma baxdım ki, mühitdən çox həyəcanlanıb, canlı cərrahidən yeni əməliyyat otağı, yeni mikroskop. Baxdım, sən edərsən, dedim, edərəm. Özdə, deyəsən, yəni belə bir söhbət eşitmişdim ki, siz ilk dəfə mi bu əməliyyat edildiniz? İlk dəfə, yəni, bəli. İlk dəfə və canlı yayında profesiyaların qarşısında edildiniz. Bəli, bəli. Yəni, deyim ki, burada bir avanturist ruhu olmalıdır. Hər halda bu, azərbaycanlılara xas bir şeydir. Çünki mən universitetdə oxuduğum zamanda ən cəsarətli, ən başarılı cərrahlar azərbaycanlılar idi. Bugün ölkəmizdə kifayət qədər adı tanınan insanlar var. İstər urologlar, ölkədə tanınan, ən tanınan adını çəkməyir, amma ən tanınan urolog, ən tanınan uşaq cərrah, biz bərabər eyni dönəmdə oxumuşuq və o dönəm Ege Universitetinin ən öndə gələn cərrahları biz idik. Yəni, bizim əlimiz daha tez, daha cəld, daha güvənli idi. Dedim ki, yəni, professorum deyib ki, sən elə bunu. Yəni, bilirsiniz, mən misal üçün getsəm Türkiyə yeni avadanlıq, yeni mikroskop, mən öz avadanlığımı, öz otağımı alışmışam. İçəri girdiyim zaman mənə anesteziologum baxır ki, xəstəni yatıraq, dedim, yatırma. Hətta anesteziologum dedi ki, mən yatırmamışam. İstədiyin zaman
zaman yatıracağım. Damar yolu var. Dedim yatırma. Halbuki bu xəstələri yatırmaq lazım. Ümumi narkoz olmalıdır ki, rahat olsun. Dedim ki, ehtiyac yoxdur. Mən işimi görəcəm. Arxayın ol. Tibb bacım mənim də hansı aləti verəcək, nə olacaq? Hətta konferans zamanında bu canlı yayında linza səhv açıldı. Ola bilər yani göz içində səhv açıldı. Professorumuz bunu da bildirdik. Yani həqiqətən də biz cərrahlar, mən hər zaman əməliyyat sizin verilişlərdə də vurğulayıram ki, əməliyyat hər zaman mükəmməl getməyə bilər. Hər əməliyyat bir fəsaddır və biz əməliyyata fəsad kimi giririk. Fəsadda nə etməliyik? Linza səhv açıldı göz içində. Nə etməliyim? Onu nümayiş etdirdim və professor bunu alqışla qarşıladı ki, yəni bu anı siz də yaşaya bilərsiniz. Biz bunu proqramlamamışdıq. Bu əlavə bir dərs oldu sizə ki, belə də ola bilər. Baxın, Cahid nə cürə etdi. Linzanı çox gözəl çıxartdım, çevirdim. Hətta o anda metisrama döndüm ki, tibb bacıma döndüm o anda. Alət mənə verəcəm. Baxdım əllərə, dedim ki, sakit ol. Aldım aləti, o bilə həyəcanlanmışdı. Yəni, aldım ki, çox gözəl, onu təkrardan qoydum. Bunlar hamısı online, canlı olaraq auditoriyada 150-yə yaxın insan. Bunlar hamısı həkimdir, ali savaddır, təcrübəli, cərrah insanlar idi. Onların qarşısında çıxış etmək də çox böyük bir məsuliyyət idi. Çünki onlar işin ustasıdır. Bizim zalda iştirak edən ölkənin ən mühüm, ən başda gedən oftalmoloq cərrahları var idi arasında. Çox dəyərli həkimlərimiz vardı, təcrübəli, qocaman həkimlərimiz var idi. Tibb Universitetinin həkim, müəllim heyəti var idi. Bu çox böyük bir məsuliyyət idi. Bu da bir sınaq idi. Nəticə etibarilə əgər bu ölkənin ən güvənilir, ən sevilən həkimiyəmsə, mən bu sınaqdan da alın açıqlığı ilə çıxmalı idim. İndi mümkün qədər, yəni əməliyyat qadrları olduğu üçün ya biz onu tam nümayiş etdirə bilmirik, amma mən həmin anı istəyirəm ki, rejissorlarımız yəni göstərsinlər əməliyyatın canlı yayımı və insanların reaksiyası, daha doğrusu professorların reaksiyasını həmin an istəyirəm ki, ekrana gətirək və həqiqətən də ilk dəfə edilən bir əməliyyatdan gedir söhbət, yəni doktor ilk dəfə bu əməliyyatı edir. Nə əməliyyatı idi o? Xanımın gözündə nə problem var? Xanımın gözündə mənfi 15, üzərində mənfi 4 astigmat nömrələr var idi. Topladığımız zaman 19-a yaxın bir nömrə var. Biz əməliyyatla 9-a yaxınını silə bilirik. Biz eqzimer əməliyyatı etsək, bu xanıma mənfi 6, 14-dən 6, eqzimerdən də 5-dən 3-ünü silərdik. Həm mənfisi, həm astigmatı qalardı. Eqzimer əməliyyatı edib, eynəkdən qutara bilməyəcəkdik bunu. Biz bunun gözünə xüsusi, barmaq izi kimi bunun gözünə uyğun bir linza yer etdik. Bu kontakt linzanın göz içi forması kimi düşünülməlidir. Kolomer yapılı bir linzanı xüsusi bu İsveçrədə bu xüsusi olaraq İsveçrədə istehsal olunur və kolomer o şirkətə aid bir deməli strukturdur ki, başqa bir linzalarda yoxdur. Çox nazik, son dərəcə nazik və bunu gözün içinə yer edərkən biz öz şəffaf bildirimimizin üzərinə yer edirik bunu. Hansı ki, yaşla bulanıqlaşıb mirvarı suyuna dönüşür. Əməliyyat əslində qalsa texniki olaraq bəsit görünə bilər, amma bir o qədər də çətindir. Burada millimetr yox, mikron sözü var. Yəni, telin 100 qatı qədər nazik məsafələrdə işləyirik. O yox, bu olsa artıq əməliyyat puç olur və fəsad yaşanır. Bu cərrahiyyənin üst segmentidir. Oftalmoloji göz həkimliyinin bir üst təbəqəsidir. Və çox şükür, Allahıma çox şükür ki, bunu da nümayiş etdirə bildim. Mən bir özümü tənzih etdim, yəni bir kənara buraxım, bir kənardan seyirci kimi baxım. Bunu mən salondakı iştirakçı olaraq izləsəydim, sadəcə bu əməliyyatı deyil, bilirsiniz, pandemiya sonrası bir yenidən açılma, restart dediyimiz bir şey var, yeni açılma. Bu ərəfədə belə bir kongre olsun, Türkiyənin dəyərli, qardaş Türkiyə bizim üçün
çok değerli bir yani ülkedir. Bizim kardeşimizdir bunlar. Hem de bizim demeli her manada bizim destekçimizdir. Hem elmi manada da. Onların burada iştiraki son derece gurur verici. Mən kənardan olsaydım alqışlayardım ki zaldaki bu 150 nəfərə 150 nədən çox idi. Artık bunlar alabilmedi pandemiya qaydaları var diye. Hatta zala alabilmediğimiz kadar çok insan var idi. Bunlar ayakta alqışladılar ve rəğbətlə qarşıladılar. Bu bir sınav demeyeyim, bu bir hesabat idi ki, hansını ki, mən vermək məcburiyyətində idim. Çünki məni sevən, məni tercih edən, mənə güvenen dünyanın dört bir yanından inanın ki, Azərbaycanına axışıb gəlir ki, sırf Cahit bizi müayinə etsin. Bu onların karşısında bir hesabat idi. Bunu mənim dəyərli oftalmoloq kollegalarım da etsə, mən dayaqda alqışlayardım ki, onlar da alqışladılar. Canlı cərrahiyyə fərqli bir şeydir. Bunu izleyen cərrahlar ve həkimler bunu anlayar, bunun məsuliyyətini. Elmi çıxışım da oldu. Burada qara suya dair, glaukomaya dair mənim 12 ildə yaxın təcrübəm, ölkəmizdəki statistika, hətta orada səsləndirdim ki, ölkəmizdəki hansı bölgədə daha çox qara su xəstəliyi rastlanır. Həkimlərimiz, kollegalarımız biraz təcrübləndik. Niyə əsasən? Yəni, mənim statistikam az deyil. 100 mindən çox xəstədir və 10 ildən çox bir deməli, müşahidə zamanıdır. Bu müşahidəmə istinadən buradan salam göndərim mənim dəyərli həmvətənlərimə, çox sevdiyim Cənub bölgəsinə. Təəssüflər olsun ki, Cənub bölgəsi bu reytingin ön cərgəsindədir. Mənim, yəni Cəlil Şahbazov Oftalmologiya Mərkəzinin statistik dəyərlərinə görə, hesabatına görə Cənub bölgəsindən gələn, yaşayan insanlar daha çox qara suya deməli, meyillidir. Doktor, qeyd etdiniz ki, yəni canlı cərrahiyyə bir konqre, dünya təcrübəsində bundan istifadə olunur mu? Yəni Azərbaycanda mən bilmirəm, var idi, olub mu? Bundan qabaq, bir 20 ilə yaxın qabaq belə bir konqre olmuşdu, dəyərli Milli Oftalmologiya Mərkəzimizdə olmuşdu. Bu 20 ilə yaxın, 17 il qabaq. Dünya miqyasında çox dəyərli konferanslarda, elmi hesabatlarda, 3 illik, 5 illik, illik hesabatlarda, Avropanın ən qabaqcı ölkələri, misal ki, Fransa olsun və s. bu ölkə ölkələrdə olduğu zaman olur. Canlı cərrahi dediğim kimi böyük ustalıq tələb edir və texniki təchizat tələb edir. Sağ olsun mənim dostlarım, elə media özü, rəhbərliyi bizə bu şəraiti yaratdı bizim dostlarımız. Bu canlı cərrahiyyəni təşkil etmək o qədər də asan bir şey deyil. Texniki tərəf bir yana. Çünki canlı cərrah edən, canlı yayın edən televiziya kanalları da bilir ki, bu nə qədər çətin bir şeydir. Və professional tərəfi də bir yana. Çünki siz bu hər gün etdiyiniz əməliyyat ola bilər, amma siz həkimlər qabağında hesabat ver, imtihan kimi bir şeydir. Yəni buraya hər cərrahın psixologiyası, hər xəstə, hər cərrahın psixikası daha doğrusu buna tam gətirə bilməz. Bu mən yenə də özümü tənzih edib bir kənara buraxıram. Bu həqiqətən də bir peşəkarlıq tələb edir. Yəni canlı cərrahiyyə hər həkimin işi deyil. Bir şey də qeyd edim ki, çox güman ki sizə bunda davamlı olarak öz cərrahi əməliyyatlarınızı sosial şəbəkələrdə bəli, canlı yayımda nümayiş etdirməniz hər halda kömək edib. Bəli, bir mənalı. Mən beynimi tamamen ona köklədim ki, məni elə bax canlı bölgəsi dedik. Mənə masaldan, astardan izləyən anama danışıram ben bunu. Mən bu əmrlət edirəm, uzanan sənin qızındır. Misal üçün, fərzi misal. Onu edirəm, bax bunu belə edirəm, bax, bax, çək. Beynimi tamamen söndürdüm, canlı cərrahiyyəni unuttum ve ben işimi gördüm o anda. Ve çok büyük bir zevk aldım ve həkim kollegalarından aldığım o geri bildirim bu insanların konferansın son dəqiqələrinə qədər, hətta konferans bitdikdə heç kim ayrılmaq istəmirdi. Belə bir, bu nonsensdir. Mən illərcə elmi konferanslara qatılmışam ki, mən özüm sıxılmışam, çıxmışam, kofe arası vermişəm, həkimlərimlə müzakirə etmişəm, həkim həmkarlarımla. Konferans məni sıxıb ağırlığı altında. O qədər bir axışqan oldu ki, mən o qədər zövq aldım ki, yəni son ana qədər bir boş masamız bilə qalmadı. Bir dənə, yəni bunlar hamısı video hesabatda var və insanlar necə ilgi ilə, maraqla izləyirdilər ki, bu mənə bir təkan verdi və mən hətta artıq yeni professor həkimlərimlə, mənim müəllimlərimlə müzakirə etdim və pediatrik oftalmoloji konferans təşkil edirəm. Çox dəyərli onkoloqlar, çox dəyərli pediatrik cərrahlar da
dəvət edəcəm. Biz çəpli əməliyyatları, anadan gəlmə glaukoma əməliyyatları, anadan gəlmə katarakta əməliyyatları və anadan gəlmə çəpli əməliyyatları haqqında bir deməli, seminar verəcəyik. Bu, dünyanın deyərdim ki, ilk 5 onkoloqlarına daxil olan, oftalmo onkoloqlarına daxil olan cərrahlardan birini, müəllimlərin müəllimini dəvət edəcəm. Hətta mənim çəpli əməliyyatlarını öyrəndiyim kitabın müəllifi insanı dəvət edəcəm. Bunlar yəni elə belə bir iş deyil. Yəni bunlar əmək sərf edir. İkili ilişkilər sevgi tələb edir. Mən bu müəllimlərlə 10 il boyunca ortaq müşahidə etdiyim xəstələrim var. İstər onkoloji xəstələr olsun, bu retinoblastoma xəstəliyi olsun, istər çəpli əməliyyatları olsun ki, misal üçün mənim təcrübəmi aşan, mənim təcrübəmin üstündə olan başqa bir həkimin, müəllimin, professorun rəyini tələb edən xəstələri mən hər zaman göndərərəm. İstər ölkəmizdə olsun, istər ölkəmin hüdudlarının da o kənarında olsun. Onlarla bərabər 10 il ərzində izlədiyimiz xəstələr var. Xəstə serisi var, yəni bir 10-a yaxın, 20-yə yaxın xəstəmiz var. Onların deməli müzakirəsini edəcəyik və yeni başlayan oftalmoloqlar üçün bir pəncərə olacaq. Mən çox qürurluyam, çünki zalda mən alışmışdım ki, mənim bundan əvvəl qatıldığım kongrelərdə yaş etibarilə mən ən alt yaş qrupuna daxil idim. Bugünkü kongredə mənimlə o qatılımcılar arasında bir 10 ilə yaxın fərq var idi. Məndən daha gənc idilər və mən o gənclərin gözündə o parıltını görüncə elmə, maariflənməyə, təcrübə paylaşımına, oftalmologiya dair həvəslərini görüncə o qədər ümidləndim ki, yeni nəsil yetişir. Mən qanatlandım ki, o qədər ümidləndim ki, bütün bir, hətta orada da kongrezə, konferans zamanında da bunu vurğuladım ki, var olan mərkəzinin bütün texniki, deməli, nailiyyətlərini, imkanlarını, mənim bütün təcrübəmi, sizin qapılarınızı, açıq qapılarımı açıram sizə. Yəni, məndən tələb olunan təcrübə, texniki avadanlıq, nə gərəkirsə mən sizinlə bölüşməyə hazıram ki, uşaqların gözündə o işığı gördüm ki, gələcəyə dair o qədər ümidliyəm ki, mən çox sevinirəm. Bilgi paylaşınca gözəldir, yəni bizim etdiyimiz təcrübə, mən bu təcrübəni çox çətin əldə etdim, çox çətin. Və bu çətin təcrübəni, əldə etdiyim çətin təcrübəni çox rahatlıqla, vicdan rahatlıqla paylaşmağa hazıram. Yəni, buyurun, gəlin, paylaşaq, müzakirə edək, mariflənək, nacizanə, yəni nacizanə, çox yəni təvazökardan kənarda olmasın. Məndən dəyərli professorlarımız var, müəllimlərimiz var, amma mənim az da olsa bildiyim bir şey varsa, az bir şeyi paylaşmağa hazıram. Və sizə özəl Ankara Koru xəstəxanaları haqqında məlumat vermək istəyirəm. 11 əməliyyat otağı, 4 reanimasiya şöbəsi olan ən son texnologiyada təchiz edilmiş Ankara'da yerləşən özəl bir xəstəxanadır. Da Vinci robotik cərrahiyyəsinin aktiv istifadə olunduğu ixtisas mərkəzlərindən biridir. Koru Ankara xəstəxanaları radiasiya onkologiyası, sümük iliyi transplantasiyası mərkəzi, IVF mərkəzi, mamalıq və prenataloji mərkəz və uroloji Uro-onkoloji mərkəzlər də daxil olmaqla inkişaf etmiş texnoloji, altyapısı və işçi qüvvəsi ilə ən müasir müalicə ocaqlarından biridir. Ankara Koru xəstəxanaları ilə əlaqə saxlamaq üçün telefon nömrəsini xatırladıram 90 530 834 12 12. Sponsor Ankara Koru xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Verilişin sponsoru Cahid Şahbazov, Göz Xəstəlikləri Lazer Cərrahiyyə Mərkəzi. Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Aynanın arxasından bir baxdı və qar dənəsini gördü. Şüşənin arxasından uçan qar dənəsini görürəm. Mən qarı bugünə qədər yerdə görmüşəm. Mən havada qar necə olur görməmişəm. Amma o ananın dediyi sözlər mənim üçün bir mükafat, o bir imtihan idi. 20 yaşına qədər, ömründə görmədiyi qədər görürdü. Dünyanı tam başqa görə görürdü. Bu, qürur verici bir an idi. Doktor, bir şey qeyd edim ki, əslində mən elə çox yaşa proqramından da irəli gələrək, həkimlər adətən proqrama gələndə, özlərini təqdim edəndə, daha yaxından onlardan tanış olanda məlum olur ki, hər hansı bir ölkədə müəyyən kurslarda olublar, müəyyən konferanslarda olublar, müəyyən sertifikatlar alıblar.
Və dövr elə dövrdür ki, pandemiya dövrüdür. Artıq bir müddət, iki il ümumiyyətlə mümkün olmadı gedib hansısa müəyyən ölkələrdə iştirak etmək və ümumiyyətlə təşkil edib belə mümkün olmadı. İndi siz qeyd etdiyiniz kimi gənc nəsil yetişir və bunların da bu cür kurslara, bu cür konferanslara ehtiyacı var. Bunu davamlı etməyi düşünürsünüzmü? Bəli, bəli. Mənə o qədər bir həvəs verdi ki, uşaqların gözündəki, uşaq deməyək, ərk edib deyirəm, o gənc nəsil yetişən bizim həkimlərimizin gözündəki o işıq, işıltı mənə bir həvəs verdi və stimul verdi. Çünki bilirsiniz, Mirman xanım, siz məni yaxından tanıyan bir insansınız, dostumsunuz. Yaxından bilirsiniz ki, bu konferansın ərsiyə gəlməsi nə qədər əmək tələb etdi. Bu o qədər də asan deyil. Mənim bütün işçi heyətim, hətta dostlarım, hətta sizi bilə bu konferansa cəlb etdim ki, mənə bir şəkildə yardım olur. Mənəvi, texniki, məlumat olaraq dəstək olun mənə, təcrübə olaraq. Bunları təşkil etmək çox çətindir, əmək sərf edirsən və o həmkarlarımın gözündəki işıltı, onların həvəsi, onların aktiv iştirakı məni vadar etdi ki, bunu ardıcıl edim. Hətta mən ildə bir dəfə düşünmüşdüm, bunu ildə üç dəfəyə çıxartdım. Mən yazda, payızda və qışda üç dəfə olmaq olar sürəti ilə daimi olaraq, devamlı olaraq bu konferansları təşkil edəcəm. Növbəti konferansımızda biz mayın 10 ərəfəsində, mayın 10 ərəfəsində Ulu Öndərimizin doğum günü ərəfəsində təşkil edəcəyik. 28 aprel akademikimiz Zərifə Əliyevanın doğum günü ərəfəsində Milli Oftalmologiya Mərkəzimiz belə bir konferans təşkil edir. Mən də özümü Heydər Əliyev stipendiyacısı kimi, ya da onun nəvəsi kimi, mənim nəslimdə yetişən insanlar, hər kəs onu öz nəvəsi kimi görürdü. Onun doğum günü ərəfəsində bir ənənəvi konferans təşkil etməyi düşündüm və bunu biz gənc nəsli olaraq pediatrik oftalmologiya, yəni uşaqlara dair, oftalmoloji problemlərə dair bir konferans edəcəyik ki, bizim gənc başlayan oftalmologlarımız uşaqlarımıza daha gözəl, daha keyfiyyətli xidmət edə bilsin, dünya standartlarına uyğun xidmət edə bilsin. Biz təhsili onların ayağına gətiririk. Çünki mən sıradan mənim kimi uzman cərrah deyil, təcrübəli illərini vermiş professor heyətini gətirir ki, bu insanlar eyni anda, eyni toplantıda belə olmur. Türkiyənin özündə belə bu professorları siz bir toplantının içində görə bilmərsiniz. Mümkün deyil yani. Onlar sadəcə o qardaşlıq duyğusundan irəli gələrək, o sevgidən, təmənnasız sevgidən irəli gələrək, dörd professoru eyni anda bir toplantının içində cəlb etmək çox çətindir və biz deməli, mayın 10-unda edəcəyimiz inşallah burada sizin veriliş vəsiləsində ilk dəfə bunu deyirik. İnşallah uğurlu olsun, inşallah Allah yardımcımız olsun. Bu dörd professoru bütün deməli, çətinliklərə baxmayaraq, pandemiyaya baxmayaraq, biz mövzular, bizim iki professorumuz çəpgözlüklə məşğul olur. Adlarını çəkəcəyi ilərədə birisi Türkiyənin ən önəmli qarasu professorudur, yəni qlaukoma professorudur, anadan gəlmə qlaukoma əməliyyatlarıdır. Bir digəri isə Türkiyənin yox, dünyanın ilk beşində girən oftalmolog, onkolog, cərrahdakı retinoblastoma uşaqlarda ən sıx görülən onkoloji xəstəlikdir. O barədə öz təcrübəsini paylaşacaq. Bu, deyərdim ki, dünyada belə rəğbət görə biləcək bir toplantı, nəinki Türkiyədə, nəinki Azərbaycanda, dünyada belə, yəni bizim onlayn açsaq, bizim toplantıya dili bilən insanların, deyərdim ki, yüz minlərcə oftalmolog buraya qatılar. Yəni, mən həqiqətən bu ilk konferansın hazırlıq prosesində müəyyən qədər yəni, şahidə olduğum ki, nə qədər zəhmət tələb edir və istəyirəm ki, bu yerdə sizin konferansdakı çıxışınızın bir hissəsini tamaşaçılara çatdıraq, mövzunu özünüz artıq elan etmişdiniz, nə haqda danışır. Doktorun özünün statistik məlumatlarına əsaslanan bir çıxışdır. Buyurun, izləyin. Göz təzyiqini ölçdü və göz təzyiqinin dəyərlərini yüksək gördü, 20-lərin üstündə gördü, əksər hallarda AirPod-la ölçdü və həmən bu xəstələrə dərman başlanır. İstər universitetdə oxuduğum dönəmlərdə olsun uzmanlıqda, istərsə bugün də gərəksiz ilaç tedavisi alan çox xəstələr görürük. Təzyiqi yüksək çıxmış insanlarda
bunu videolar oynayabilirdim. Her zaman Goldman operasyon tonometrisi istifadə edirəm. Bu altın standartdır bu kimi xəstələr için. Təzyiqi yüksək çıxmış xəstələri bəzən diğer sistemik xəstəliklərindən ötürü yüksək çıxır EPAF'da. Özellikle bu distiroid oftalmopatisi olan xəstələrdə alt rektusda bir fibrozis varsa bu xəstələrin təzyiqi EPAF ölçümlərində yüksək çıxar. Və yaxud sistolik diastolik təzyiqi arasındakı oynamaları biz yine de Goldman'la və yaxud daha doğrusu, daha yaxşısı Pascal tonometrisiyle aşkarlaya bilirik. Yəni, hər təzyiqi yüksək insan glaukom xəstəsi deyil, okular hipertansiyon diagnozu da hər zaman göz önündə tutmaq lazımdır. Və eyni zamanda hər təzyiqi düşük insan da normal insan deyil. Bu Maklakovu daha çox sevirəm, çünki bunların arxivlənməsində, kartların içində əməliyyat sonrası hər bir il boyunca, belki her ay korneanın çapını ve təzyiqi ölçülü ve Maklakov bizim yani rutinde istifadə ettiğimiz bir şeydi. Her konjenital xəstəni əməliyyat etdikdən sonra həm Perkins Labosla pratik dönəmdə, həm də Maklakovla ölçüb kartımda təzyiqi arxivləyirəm. Belə xəstələrimiz çoxdur. 10-12 ildir ölkədəyəm və bu cürə yerdim yüzlərcə xəstə var. Mən universitetdə oxuduğum dönəmdə bu qədər konjenital glaukomlu xəstə olduğunu hiç düşünmürdüm. Endemik zonalar var. Əlbəttə statistiki çalışmalar ölkəmizdə aparılmır və aparılması ən çətin və maliyyəsi yüksək çalışmadır. Mənim öz müayinəmdən bilmirəm, əlbəttə ki, fərqli statistikası var, amma canlı bölgəsi insanların glaukom xəstəliyi çoxdur. Mənim şəxsi praktikamda əməliyyat etdiyim, müayinə etdiyim glaukom xəstələrinin haradasa baxsan yarısı bu bölgəyə aiddir və konjenital glaukomlar da sırf buradan gəlir. Onun için o yöntemde istifadə edirəm. Paşimetriyadan deyimdik. Yani paşimetriyada bizim yüksək təzyiqi çıxmış insanlar için sıx istifadə etdiyimiz bir şeydir. Protokollara göre her ne olursa olsun, okular hipertansiyon varsa 25'in üstünde bir düşünmək lazımdır. Bu zaman təzyiqlərini ölçdüyümüz zaman paşimetrini de ölçülür. Burada nomogramlar var. Her deməli, 10 mikron için 1 mm civə düşəlim deyə, amma mən bu nomogramları hiçbir zaman istifadə etmədim. Bir çox əlaməti ortaq ələ alaraqdan dəyərləndirmə etdim glaukom xəstələrində. Bunlar için ön kamera bucağının ölçümləri də önəmlidir. Qabaqları daha kartları dolğun doldururduq və hər kəsin Sheffield'in diflamasına görə açı dərəcəsini qoyurduq. Dar bucağını xəstələrdə özellikle bu vacibdir. Bunu niyə edirik? Mənim rutin müayinəmdə, əgər dar bucağlı xəstə varsa və 40 yaşların üstündədirsə, bu xəstələri katarakt əməliyyatını erken müəllimədə etməyə sevirəm. Bəzən poliklinik xəstələri əməliyyatı erken etdi, əməliyyata ehtiyacı yoxdur deyə bilir, amma cərrahların bu kimi xəstələrdə, ileri evlərlərdə qarşılaşdığı sıxıntıları çox gözəl bilirik. Lens daha çox sərt deyilkən əməliyyat almağı sevirəm, xəstənin bir nevi daha sonraki fəsadlardan önləmək için. Rutin müayinədə çox sıx istifadə etdiyim bir şeydir o kamera bucağı. Lazım olan xəstələrdə edirik və bu əslində qalsa çox çətin bir işləm deyil. Poliklinik həkimlərin edə bilər. Burada özəlliklə erken mərhələdə periferik iridektomiya tələb olan xəstələri lazım olan mərkəzlərə göndərmək və bir şəkildə iş birliyi görmək. Görmə siniri müayinəsi ən asan bir şeydir. Bunu da çox gözəl anlamaq lazımdır. Gerçek cuppingin nə olduğunu dərk etmək lazımdır. Hər geniş cupping bu glaukomatoz ekskavasiya olmaya bilər. Bu şəkildə olduğu kimi. Bu kimi xəstələri də sıxca görürük. Baxdığımız zaman cuppingin geniş olduğunu və glaukom tedavisi başlandığını da görürük. Bu kimi xəstələrin dəyərləndirilməsində yardımımıza gələ biləcək yöntəm OCT müayinəsidir, sinir nitki təbəqəsinin ölçümləri. Lakin bu da biraz tartışmaya açıq bir mövzudur. OCT etdik və belə bir nəticə aldıq. Miyop xəstələrdə hər zaman retinasının lifi təbəqəsi incə olar. Nə üçün istədiyimiz önəmlidir. Mən heç bir bu kimi diagnostik üsulu xəstəni görmədən dəyərləndirmərəm. Xəstəni bir bütün olaraq ələ aldığımızda cuppingin, bax bir öncəki xəstədə geniş, amma glaukom deyil. Bu xəstənin retinasının lifi təbəqəsi incə, amma yenə də glaukom deyil. Görmə sahəsi ölçümləri, əgər xəstə adekvatdırsa, ən
yardım değerli ölçüldü. En erken merhaledeki gördüğümüz katonlardan ve eğer cihazımız buna uygundursa progresyon analizi ettiğimiz zaman ilerleyen merhalelerde bu kastede ilerleyen zaman içinde progresyon var mı? Yani gerileme var mı? İzleyebiliriz. Görme sahası dilimlerini de doğru değerlendirmek lazımdır. Lokomotoz defekti, non-lokomotoz defektten de ayırmak ve görme sahası yorumlanması da ayrı bir yerden ki kongreye de seminer mevzusudur. Görme sahası kifayet kadar derin ve çetin bir sahadır. Bütün bunlar etmenizdeki məqsəd müalicəyə başlamaq. Müalicəyə başlamaq da glaukomanın mərhələsindən asılıdır. Başlangıç mərhələ varsa, kapping 15'in altındadırsa və təzyiq 25'in üzərindədirsə, bu xəstələrdə tip bir müalicə başlaya bilərik. Amma ilərləyən evrələrdə, ilərləyən mərhələlərdə, əgər kappingimiz 10-20'in üzərində və təzyiqimiz çox yüksəkdirsə, bu xəstələrdə ısrarla tip bir müalicəni devam etməkdə mən açığı öz təcrübəmə görə doğru görmürəm. Hətta ikinci dərman başlayıb, üçüncü dərmanın mərhələsində də çox dirənç göstərməməkdən yanayam. Bu kimi xəstələrdə bugün günümüzdə SLT lazer müalicəsini aktiv olaraq istifadə edirik. SLT lazer müalicəsində dair çox elmi məqalələr var. Nə qədər effektiv olduğu da tartışılır, müzakirə mənbəyidir. Amma ən azından reseptor doyğunluğu qavramını göz önündə bulundurmalıyıq. Uzun zaman istopikal müalicələr həm reseptor doyğunluğuna səbəb olur. Bizə lazımı anda bu dərmanlar artıq təsir göstərmir. Bir cərrah olaraq da hər zaman konyunktivanı və postoperativ baş ağrını düşünürəm. Və tamaşaçılara bir daha qonağımızı təqdim etmək istəyirəm. Uzman cərrah oftalmoloq Cahid Şahbazovla bu yaxınlarda ölkəmizdə keçirilən Xəzərin Gözü adlı konferans haqqında danışırıq və doktorun çıxışını izlədik. Doktor, etdiyiniz canlı əməliyyat xəstənin vəziyyəti necədir? Bir həftədən artıq vaxt keçib üstündən, yoxsa keçməyib? Çox gözəldir. Çox hətta bilmirəm, əgər çatdıra bilsə, bu veriliş çərçivəsində onun süjetini də hazırlayıb bilərik. Bir canlı əməliyyat zamanı icra etdiyimiz əməliyyatda bizim Şəkidən gələn bacımız idi, gənc həkimdi, rezidentdi. Və çox şadam ki, mən onun əməliyyat etdim. Onun sözləri, anasının sözləri deyərdim ki, mənim qulağımda hələ də var, çınlayır qulağımda. Anasının dediyi xoş sözlər ki, mənim qızım əməliyyatın səhərisi aynanın arxasında, yəni pəncərənin arxasından baxdığı zaman öz ifadəsindən deyirəm, aynanın arxasından bir baxdı və qar dənəsini gördü. Ana deyir ki, mən əllərimi tutdum, Allaha dua etdim və ağladım. Yəni, mənim qızım dedi ki, ana, mən ilk dəfə aynanın arxasından, pəncərənin, şüşənin arxasından uçan qar dənəsini görürəm. Mən qarı bugünə qədər yerdə görmüşəm. Mən havada qar necə olur görməmişəm. Həqiqətən də bu insan, bu bacımız mənfi 14 nömrə və mənfi 5 astigmatla eynəksiz cəmi 1 metrə gördü. Yəni bizim aramızda 1 metrə məsafədir. Biraz geriyə keçib 5 bərmağınızı göstərsəz görməyəcək bu qız. Eynək taxdığı zaman görməsi 5-10% idi. Əməliyyatın səhərisi aynadan o gördüyü, qar dənəsini gördüyü zaman artıq 70% görürdü. Bu insan doğduğu gündən 20 yaşına qədər, ömründə görmədiyi qədər görürdü. Dünyanı tam başqa görə görürdü. Qız o qədər şokda idi ki, danışa bilmirdi. Müayinə otağıma gəlmişdi və qız şokda idi, belə havada idi. Anası danışdı yerinə və çox o qədər kövrəldici, mən ağladım hətta. Və bu həyəcan da qurur gözyaşları idi. Çünki hər bir peşənin tatmin duyğusu var da, içində bunun qururu yaşadığı nöqtə var. Bu maddi vəsait deyil, sərvət deyil, şöhrət deyil. O tam sən Cahid artıq oftalmoloq olmuşsan anı idi. O ananın mənə dediyi sözlər idi ki, qızım havada uçan qar zərrəsini 20 ildən sonra gördü və mən deyil, həyatımın ömrümün sonuna qədər hər namazımda sənin adını çəkəcəm bundan sonra. Artıq sən mənim oğlumsan, bu sözləri dedi və artıq düşünürəm ki, bu mənim üçün ən böyük mükafatdır. Bugün elmi adlar, dərəcələr, şöhrət, hansısa bir məclisə getdiyim zaman insanlar məndən şəkil çəkdirmək istəyir, selfie, bunlar mənim
gururumu bir yerde oxşuyur. Ama o ananın dediği sözler benim için bir mükafat, o bir imtihanıydı. Belki de ikinci defa uzman olurdum o sözler dediği zaman bana. Bu çok büyük gurur verici bir an. Elbette dünyada olunur, bu ameliyatlar ülkemizde de olunur. Bizim praktikamızda ilkiydi, ilk defa gelirdik bu ameliyatları. Dediğim gibi yüksek menfi nömrelerin lazer uygun olmayan insanların ameliyatını. Ve ben o gurur anını yaşadım, artık çok hoşbaktım yani. Bugün için ne olursa olsun benim o sevincimi hiçbir şey elinden alabilmez. O ana, o ki bir benim bir anam daha var. Düşünün şekilde bir anam daha var. Yani bundan daha güzel ne olabilir ki? Bu bu konferansın demeli təşkilatı zamanı əmliyyatlarım bitti. Əmliyyatın dinməyərsə bitəndən sonra mənim yardımcım tip heyətində olan insanlar Zinət xanım buradan onu da salamlayayım. Mənim böyük bacım kimidir. Mənim kollektivimin kiçik tip heyətidir ama mənim böyük bacım kimidir. Mənə bilə tənqid edə bilər geri gəlsə. O əmliyyat konferansı dualarla girmişdik. Konferansın bitimində bir yarım saat ağlayıb orada. Demek ki bu konferansın uğurlu keçməsində onun dualarından yanaşı, elə bizim bu anamızın da duaları var idi. İndən sonra da olacaq. İndən sonra mən girdiyim hər çətin əməliyyatda Şəkidəki anam olsun, digər xəstələrə də təqdim edəcəyi bölgələri unutdum. Biri Qədəbəydə idi bu arada, biri Şəkidən, birini unutdum. Deyəsən Bakıdan idi. Yəni bu üç əslində biz birini canlı cərrahiyyədə etdik, amma üçünü etdik. Yəni üç əməliyyat oldu. Nə olar, olmaz bir xəstə gəlir, birisi COVID olar, birisinin linzası əlimizdə olmaz. Biz üç xəstə deməli hazırlamışdıq, altı göz. Deməli, onsuz da mənim anam çoxdur, bölgənin, ölkəmizin çox tərəfində, amma bunun adlarını artıq bildiyim, mənim artıq üç anam daha var, müxtəlif tərəf, ölkəmizin müxtəlif bölgələrində. Bu qurur verici bir an idi. Doktor, yəni üzrünü sayın köbrəltdik sizi də. Bir şey deyim ki, nə professorların tərifi, nə konferansın qururu doktor Cahil Şahbazova həmin bu qızının gözləri daha yaxşı görəcək deyə doktora etdiyi təşəkkür qədər ona təsir etməmişdi. Yəni onu mən tam əminliklə deyə bilərəm. Əslində ən böyük mükafatınız elə həmin o ananın sözləridir və ümid edirəm ki, gənc həkimlər, hər bir həkim öz xəstəsinin sağalmağı ilə bu cür qürur duyacaq. Çox təşəkkür edirəm, doktor. Yəni, bugünkü proqramımıza qatıldığınıza görə və bu səmimiyyətinizə görə isə bir daha təşəkkür edirəm. Tamaşaçılara isə bir daha uzman cərrah-oftalmoloq Cahid Şahbazovu təqdim etmək istəyirəm. Sağ olun, çox yaşayın. Verilişin sponsoru Cahid Şahbazov, Göz Xəstəlikləri Lazer Cərrahiyyə Mərkəzi. Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir.